Qasim? Maya dəyəri nəcisidir? Də. Maya dəyəri yəni ki, o bilirsiniz ki, kommersiya hər evet, müəssəsənin kommersiya sirri komersiya komersiya deyil. Sirri hər istehlakçının hüququ var ki, maya dəyərini Bəli. bilsin, bu kommersiya sirri deyil. Neçəyə başa gəlir? Hal-hazırda mən satışı ilə əlaqəli danışmıram, maya dəyərini. Maya dəyərinin axı onun açıqlamaq düzgün deyil. Niyə düzgün deyil? İstehlakçıların hüquqları var, necə düzgün deyil. Hüquqları varsa biz onun üzərinə, yəni ki, maya dəyərinin üzərinə ancaq və ancaq 15% əlavə digər xərcləri gəlib sata bilərik. Dünyanın hər yerində Sizə neçəyə başa gəlir e, maya dəyəri? 200. Bizdə cəmi 3% gəlir. Maya dəyəri neçəyə başa gəlir? 6 manat gəlir büdcəyə. Söhbətdən sorba sündürənə büdcəyə. Bir şeyə nəzər çatdırmaq istəyirəm hə? ki, sabit dövründə məktəbli forması ümumiyyətlə tikişi uşaqlar üçün çox çətindir. Mağazalar başı ayaqqabıya maya dəyərini soruşuram. Mən də dedim ki, maya dəyəri onu bütün zəddər çıxandan sonra cəmi 3% biz oradan gəlir götürürük. Amma bizə ona məlumata görə maya dəyəri 7 manata başa gəlir. Bax bu və 30 manata satılır. Ola bilməz. 7 manata maya dəyəri o mümkün olan şey deyil. Mümkün olmur. Bir də bir də bir də qoysun. Qəti yox. Biz 35 manata. Siz 35 manata 30 manata satırsınız. Ay xanım, bu 30 manata satır. Bilirsiniz, içəmə. E 30 manata satıram. E e e e e bir, aydındır. E aydındır. Sabit dövründə, sabit dövründə. Sabit dövrü getdi. 20 manatlıq dövrümüz. Çox sağ olun. Mən istirəm. Dotasiya verirdi. 50% dotasiya verirdi. Gəlin dinləyək bir-birimizi. Mən sizə. Biz kamerağa baxaq, reklamlardan sonra müzakirəmiz davam eləsin. Biz bu gün məktəblərin geyimindən danışırıq və Çox qaynlar müzakirə gedir. 100% təbii qəbələ konsert zonası üçün hazırlanan damla-dan-damla toplanan cəylə şirələrinin baş sponsorluğudur. Cəylə şirələri təbiidir. Heç bir qat qatılmadan süfrənizə gəlir. Gərək isiniz ağız dadınız olsun. Cəylə şirələrlə dadam və ən əsası odur ki, indi də şəkər xəstəliyinə əziyyət çəkənlər üçün və bir də e, belə deyək, dieta saxlayan insanlar üçün xüsusi şəkərsiz cəylə şirələri sizə təqdim olunur. Biz isə geyim, orta məktəb şagirdlərinin geyimindən danışırıq və məsələ gəldi şu qiymət məsələsinə. Doğrudanmı? E, bax bu qiymətlər bahadır və Necə olacaq? Ümumiyyətlə bu ham başa gəlir valideynlə bu nöqtəsində. Necə gələcək? Çox az vaxt qalıb, ayın 15-inə. Mən istəyirəm qiymətlərlə bağlı bir Təranə Xanla söhbətləşək. Təranə Xan, buyurun. Siz milli valideyn müəllim asası atasının direktorusunuz. Ümumiyyətlə sizcə bax bu qiymətlər valideynlər üçün uyğundumu? Bilirsiniz, bu gün biz bu yeganə şagird formasının tətbiqindən danışıq. Çox emosiya var burda. Amma biz bir şeyə nəzər almalıyıq ki, bunun sosial əhəmiyyəti də var. İnsanlar üçün, əhali üçün də onun gərək heç olmasa biraz uyğun gəlməsi olsun. Hı -hı. Bax bu gün əgər Bakı tikiş evinin dükanının qabağında o qədər valideynlər varsa, bəli var. Onlar gedirlər, alırlar o formanı, birinin imkanı çatır, birinin amma alırlar. Hamısı da gedir. Çünki oxumaq istəyir. Mən özüm gedirəm, mən özüm baxıram və təəccüblənirəm ki, valideyn bunu alır, söz də demir. Sizsiz ki narazı valideyn nədir də var. Amma gəlin onu götürək ki, bayaq siz dediniz, Azərbaycan Respublikada ən minimal əmək 85 manatdır, düzdür? Üç uşağı olan valideyn tutalım. 90 manat pulu olmalıdır, düzdür? Zəmnəxan xam qeyd elədi ki, o tkanda güzəştlər gedir. Bakı tikişəvi güzəştlər elə. Bakı tikişəvi 120 min əhalidən tutalım yarısının güzəştlə eləyə bilməz. Mən sizə əmin edirəm ki, o fabrik öz zərərlərinə heç nə eləyə bilməz. Onun onda o sonudur. Və valideynlərin 30 manat, 40 manat həcmində o formaları alması bu gün məcburi deyil. Heç kimi bu gün, siz bilirsiniz, sivil insanlarıq, heç bir valideyni bu gün biz məcbur edə bilmərik ki, gedib formanı al. Bugünkü gün mən valideynlərin arasında daha çox olan məktəblərdə çox olan məktəbə üzlük haqqı verirlər 2 manat valideyn. Qaynar xəttdə zəng vurur ki, mən 2 manat üzlük haqqı vermişəm. Belə bir manat. Və o böyük bir səbətə səbəb olur. 30 manata gedib alırlar. Və narazı olan valideyn də alır, olmayan da alır. Düzdür? 29-cu sentyabrın 15-ini mənim də uşağım. Bax bu gördünüz ki ki mən də dostlar giyinəsə hətta bir dəst alınmamalıdır. Ən azı 2 dəst alınmalı ki, dəyişək geyinsinə məntiqi gətirək. Bilirsən, mən sizə indi bir söz deyim ki, bizim mən rayonunda sərbəst satışdadır. Zəmnəxan, mən sizə rayonunun adını ə, çəkmirəm rayonun adını. Keçən il bir rayonda tətbiq olunmuşdu və Bakıdan qıraq bir müəssisədə tikilmişdi uşaqlar üçün forma və rayon yerində o formanın etiketkasına mən baxıram. Onu əllə yumaq olmaz, yalnız onu kimyəvi təmizləməyə qoymaq olar, vermək olar. Rayon yerində, kənd yerində bunu kimyəvi təmizləmə ola bilməz. Onu o ana yuyacaqdır, düzdür? Amma gəlin biz bayaqdan burada müvafiqə aparırıq ki, bu formanın tərkibi yundudur və yaxud pambıqdır. Ən yaxşı yol nədir? Gəlin valideni doğrudan da bunu inandırdaq ki, bu sənin uşağın üçün yararlı bir maldır. Mənim təklifimdən, tək mənim yox, validinin təklifi ilə. Niyə görə bu malların ekspertizası keçirilmir? Hı -hı. Niyə görə bu malların doğrunan da tərkibinin ekspertizası açıqlanmır? Boyun olsun. Bir sual qoyra bilər ki, bu obyektivdir bu ekspertiza yoxsa yox? Onu da kənara qoya bilər. Amma gəlin əhaliyə, validənə onun aldığı malın məbləğində düzgün məlumat verək. Qoy rahat bilsin ki, onun şablon formanı giyib Doğrudan da sağlam bir həyat tərzi sürəcək. Bunu məsələn bu mənim təklifimdir. Do rəqabətdən danışırsınızsa, rəqabətdən danışırsınızsa. Bütün buna qoşulan fabriklər, Bakı tikişevində də mən olmuşam və Mə mən bir şey qeyd etmək istəyirəm ki, zəmnə ha məlumatı tam axıra qədər vermir. 1-4-cü siniflər üçün bu formaların modeli birdir. 5-9-a qədər ayrı modeldir. 9-dan 11-ə qədər 11 e ayrı modellərdi. Tam fərqli modellərdi. Ancaq biz gələcəklə planlaşdırırıq. Bunlar mərhələ-mərhələ olan bir iş. Onların hamısına bu fabrik edəcək. Xeyr. <laughs> hə. Bu hələ bilinmir. Mağazan mən mağazanın ölçüsünü vermək istəyirəm. Yox, mən sizə indi bir söz deyirəm, ölçümən. Biz elan eləmişik. Hətta bizə vaxt edirlər. Vaxt edəndən müraciət elər ki, biz onu oradan almaq istəmirik. Hardan alaq? Biz deyirik, hardan istəyirsiz gedin alın. Başqa yerdə satılır. Dedim parçasını alın özünüz düzdürün. Allah xatirinə. Ola. Əlbəttə. Yəni valideynlər parçasını alıb özü düzdürə bilər. Şeydir. Yəni bu bir prosesdir. Buna niyə görə biz əhaliyə deyirik ki, mütləq bu məcburiyyət. Bu könüllü biz prosesdir. Məktəb direktorları Bilirsiniz necədir? Direktorları alğı-sağlıq proseslərinə daxil eləmirlər, qarışmırlar. Bilirsiniz niyə? Çünki heç bir marağı yoxdur. Məncə çox maraqlıdır və mən 100% bu sualı Sabir bəyə verəcəm ə və ve hospitaj verə bilər. Əslində bu sual mənimə görə hamını narazı edir. Biz Azərbaycanda məktəbli formasını pulsuz eləyə bilərdik, yoxu yox. Ucuz, pulsuz. Pulsuz. E, bir mərhələ eləyə bilərdik. Niyə görə? Bu gün Azərbaycanda bir əslatın qrafikasına keçidtdən sonra bir müddət e, bir boşluq yarandı. Ədəbiyyat yoxuldu. Prezidentin e, təklifi ilə Sərəncamı ilə və onun ə ayrdığı vəsait hesabına və deməli 25 min tirajla bütün bizim klassik və çağdaş ədəbiyatımız və nəşr olundu və bütün respublikadakı nə qədər kitablar, kitabxanalar var, hə, hər birinə paylandı. Ə, onu götürəndə, yəni bu kitab nəşrinin ə, mürəkkəbliyi və bu işin çətinliyi bütün hamısı nəzərə alındanda, iç dövürçü, bəlkə 1 il, 2 il məktəbli forması pedaqoji üçün iş təhsil işinə ayrılan pulun vəsaitin hesabına deyək ki, hədiyyə olaraq uşaqlara tikilib verilə bilər. Nə dərəcədə vəsaitdir bunu hesablamaq lazımdır və belə cəsarətlə deyirəm, amma görünür bunun öz mürəccəblikləri var. Amma bilirsiz Azərbaycan valideynləri fədakardır. Azərbaycan valideynləri öz uşaqlarının xətrinə hər şeyə getməyə hazırdırlar. Və Azərbaycanda bilirsiz elə məktəb var ki, bu dəqiqə ayna uşağın biri üçün ayağa 1000 manata yaxın pul verirlər oxutdurmağa. Belə universitetlərdə elə qiymət yoxdur. Belə də var ki, ə, pulsuz oxuyur. Bunu düşünəndə, yəni əgər valideyn o pulu verməyə hazırdır uşağın xətrinə, deməli geyim də almağa hazırdır. Bircə şərtlə. Təhsildə ə, valideynin xərci ancaq geyimə çıxsın, çıxsın və bir də deyək ki, kitaba kitab almağa.